Hüquqşünas və siyasi şərhçi Fərhad Mehdiyev dövlət satnamaları ilə bağlı araşdırma edərkən korrupsiya faktının olduğunu aşkarlayıb. O, bu barədə Facebook statusunda yazaraq prokurorluğu belə məsələlərə laqeyd qalmamağa səsləyib. Diqqətimi məsələ bir tender çəkdi. Bu, Daşkəsən Mərkəzi Rayon Xəstəxanasının keçirmiş olduğu bir tenderdir. Belə ki, Məhəmməd A adlı bir MMC ilə müqavilə bağlayır martın 11-i tarixində. Vergilər Nazirliyinin web saytına daxil olub, Məhəmməd A şirkəti haqqında məlumatlara baxdıqda, bu şirkətin cəmi cümlətən bir ay əvvəl qurulmuş olduğu bir şirkət olduğunu görmək mümkün idi. Yəni, 11 fevralda bu şirkət qeydiyyatdan keçmiş bir şirkətdir, bir ay sonra bununla müqavilə bağlanır. Seçilən metod böyük ehtimalla birbaşa Məhəmmədən satın alma metodudur. Çünki yenə eyni saytda digər bir axtarış daha verdim. Belə bir satın alma haqqında həmin saytda heç bir məlumat elan getməmişdi. Demək ki, birbaşa Məhəmmədən satın alma yoluna gediblər. Diqqətimi çəkən bir digər xüsus odur ki, satın alma məbləği bölünmüşdü. Bizim qanunvericiliyə görə 50 min manatdan yuxarı satın almalar da açıq tender keçirilməlidir. Yəni, birbaşa Məhəmmədən satın alma keçirilməlidir. Kativovka soğusunda keçirə bilərləm. Amma 50 min manatdan yuxarı olanda normalda tender, yəni yarışmacı bir tendere getməlidirlər. Burada həmin məbləq bölünmüşdü, 12.750 manat olaraq 4 yerə bölünmüşdür. Eyni mövzuydu, idarənin digər xərcləri adlı 4 yerə bölünmüş bir lotuydu. Ayrı dənə 4 ayrı lotuydu. Toplayanda bu 50 min manatı keçirdi. Amma bu şəkildə bölünmüşdü ki, açıq tender yoluna getməsinlər, onun əvəzində birbaşa Məhəmmədin satın alma yoluna getsinlər. Baxın, gördüyünüz kimi buradakı şübhə kifayət qədər yoğun bir şübhədir. Yəni, bir ay əvvəl qurulmuş bir şirkətə sən tender elan eləmədən, elan vermədən birbaşa satın almanı onunla həyata keçirsən, tenderin məbləğlərini bölürsən, halbuki açıq tenderi tənzimləyən dövlət satımı haqqında qanunda birbaşa tender predmetinin bölünməsi qadağan edilmiş halda sən bunu edirsən. Və bu şəkildə mən artıq şübhələnməyə başlayıram ki, həqiqətən bunu bir korrupsiya faktından üzəyəm. Və bunu da daha da təsdiq edəcəm bir digər hal budur ki, mən bunun haqqında Facebookda status yazdıqdan sonra baxdım, gördüm ki, o 4 yerə bölünmüş lotları 3-ün siliblər, bir dənəsi qalıb ancaq. Halbuki onlar 4-də həmin anda oradaydı, mən hamısını görə bilirdim. Və üstəlik, təbii ki, narahatçılıq doğuran hal budur ki, antimonopoliya siyasəti və istehsal hüquqların qorunması dövlət xidməti ki, saytı onlar işlədir. Düzdür, sayı həmin xidmətin adı dəyişilib, dövlət agentliyi olub, amma belə baxanda normativ sənədlərdə hələ o dəyişiklik meydana gəlməyib, saytın adında da yoxdur. Dövlət xidməti bütün bu proses sayəsində nəzarət etməlidir və onlar təsdiq etmədiyi satın almalar reallaşa bilib həyata keçirilə bilməz. Amma bizim gördüyümüz budur ki, əsasnamələr var, əsasnamə onlara bu səlahiyyəti verir. Yəni, qanun pozuntusu ilə həyata keçirilmiş satın almaları ləğv etmə imkanlarını verir. Amma biz görürük ki, bu qədər kobud qanun pozuntusu olan halda dövlət xidməti bu satın almaları ləğv etməyib və təsdiq edib bu satın almaları. Yəni, birbaşa Məhəmmədin satın alma olub bunlar. Fərhad Mehdiyev tender üçün ayrılan məbləğin bir neçə yerə bölünə biləcəyini desə də qeyd edir ki, belə halda məbləğ eyni bərabərdə bir neçə yerə bölünə bilməzdi. Mahiyyətcə fərqli xərclər olsaydı, deyək ki, bir dənə xərc kompüter avadanlığı dəyişdirilməsidir. Bir dənə xərc ola bilər ki, tutaq ki, hidrotexnik avadanlıqların dəyişdirilməsidir. Onda hər halda məbləğ də dəyişərdir, amma diqqət edin, məbləğlər birə-bir eynidir. Yəni, görürsünüz ki, bu məbləğ götürüb 4 dənə bərabər hissəyə açıqca bölünmüş məbləğdir. Amma eyni məbləğlərə bölüb, eyni şirkətə verəndə siz təbii ki, bunu deyə bilməyəcəksiniz. Hüquqşünasın şübhələndiyi başqa bir korrupsiya faktı da Azərqazla bağlıdır. Fərhad Mehdiyevin fikrincə, bundan başqa tenderlə bağlı məlumatların sayta yerləşdirilməməsi şəffaflığın olmasını şübhə altında qoyur. Azərqaz Səhmdar Cəmiyyətinə bir sorğu göndərmişdim. O sorğuda son 5 il ərzində keçirilən satın almalar haqqında məlumat istəmişdim. Satın almalarda iştirak edən padrətçilər haqqında və udan padrətçilər haqqında məlumat istəmişdim. Azərqaz mənə bu məlumatı verməkdən imtina elədi. Əsas olaraq da göstərdi ki, informasiya əldə etmə haqqına qanunun 9-cu maddəsinə görə o məlumat informasiya sahibi deyildir. Halbuki 9-cu maddə informasiya sahibi qismində iki cür qurumlar nəzərdə tutur. Birinci bənddə dövlət və bələdiyyə orqanları deyir. İkinci bənddə isə ictimai funksiya həyata keçirən qurumlardan danışır. Azərqaz da inhisarçı qaydada qaz təminatı kimi vacib bir ictimai xidməti həyata keçirən bir qurumdur, dövlət mülkiyyətindədir və təbii ki, o informasiya sahibdir, o məlumatı verməli idi, amma verməkdən imtina elədi.
Azəri Işıq və Azəri Sudan cavab aldım. Yenə müvafiq sorğular, çox bənzər sorğular göndərmişdim. Azəri Su da bu səfər dedi ki, bizim keçirdiyimiz tender haqqında bütün məlumatlar tender.gov.az saytında var, oradan baxa bilərsiniz. Halbuki bu saytda həmin məlumatlar yoxdur, buna görmək olar. Yəni, bunları açıq şəkildə bir araşdırsanız belə, bunları tapmaq mümkün deyildir.